da qeyd edilib. Tədbirdə partiyanın yaranma tarixinə və keçdiyi inkişaf yoluna nəzər salınıb. Yeni Azərbaycan Partiyasının təsis olunmasının 20-ci il dönümü ilə əlaqədar Salyanda keçirilən tədbirdə rayon icra hökumətinin başçısı Tahir Kərimov partiyanın keçdiyi şərəfli yoldan eləcə də qarşıda duran vəzifələrdən danışıb. Bildirib ki, partiyanın 92 ilk ərazi təşkilatında 6200-dən çox üzv var. Yeni Azərbaycan Partiyası icra katibinin müavini Siyavuş Novruzov, Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Kərim Kərimov, partiyanın siyasi şurasının üzvləri Hadi Rəcəbli və Vüqar Rəhimzadə, millət vəkilləri Əli Ağa Hüseynov və Xanlar Fətiyev ötən 20 ildə ölkəmizdə qazanılan uğurlardan və bu nailiyyətlərdə Yeni Azərbaycan Partiyasının rolundan danışıblar. Partiyaya yeni qəbul olunanlara üzvlük vəsiqələri verilib. Tədbir bayram konserti və atəşfəşanlıqla başa çatıb. Megapolis